Cəlilabad səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmət Şöbəsinin rəisi polkovnik leytenant Vüsal Həsənov, Cəlilabad rayon polis şöbəsinin rəisi polis polkovniki Mübariz Quliyev, Dövlət Təhlükəsizlik Xidmətinin Cəlilabad rayon şöbəsinin rəisi Mehman Qasımov, Cəlilabad rayon prokuroru Vahid Məmmədov torpaqlarımızın düşmən işğalından azad edilməsi uğrunda gedən ağır döyüşlərdə şəhidlik zirvəsinə uzananların ailələrinə mütəmadi olaraq baş çəkir, onların qayğıları ilə maraqlanırlar. Novruz bayramı ərəfəsində də Cəlilabad rayonunun bütün vətən müharibəsi şəhidlərinin ailələri ziyarət olunub, gətirilən bayram sovqatı onlara təqdim olunub və vətən torpağı uğrunda qəhrəmancasına vuruşaraq igidlik və mərdlik nümunəsi göstərib, ən uca zirvə olan şəhidlik zirvəsinə ucalmasından qürur duyduqlarını bildiriblər. Şəhid valideynləri göstərilən diqqətə və qayğıya görə xüsusilə möhtərəm Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevə minnətdarlığını ifadə ediblər.